Salam, bu videoda sizlərlə birlikdə məntiqdən sonuncu sınağımızın izahına başlayırıq. İlk sualımızda yazılıb ki, şəkildə göstərilmiş x saatındakı əqrəb, deməli 1 x saatı var, bir də y saatı var. Bunu görürəm, tez burdan qeyd eləyirəm. İndi cümləni təkrar bir də başdan oxuyuram. X saatındakı əqrəb 2 saat hərəkət edəndə y saatının əqrəbi deyir 3 saat hərəkət edir. Aşağısında qeyd elədim. Vəziyyəti başa düşmək üçün tez bura gəlsəm Demək isdir ki, x saatının nəqrəbi 2 ki hərəkət edir. Yəni 2, 4, 6 bu qayda ilə. Amma y saatının nəqrəbi 3 üç hərəkət edir. Yəni 3, 6, 9 bu qayda ilə gedir. İndi yəni, baxaq görək bizdən nəyi soruşur? Bura qədər məlumumuzdur. X saatında deyir əqrəb 3 dəfə tam dövr eləyərsə, y saatındakı əqrəb neçə saat hərəkət edəyər? İndi yəni, x saatımızın əqrəbi 3 dəfə tam dövr. 1 tam dövr 12 saati bildirir, düzdür? Bir tam dövr 12 saatdır. Bu 12 saat 1. İkinci dövr növbəti 12 saat, elə 24 saat. Bir dəfə də dövr eləyəndə üçüncü dövrü başa vururuq. Bir dəfə də 12 saati hesablayanda elə 36 saat. Birbaşa elə 12-ni 3-ə vurmaqla da bilə bilərik ki, 3 dənə tam dövr 36 saatdır. Dörd yazdım 36 saat aşağısına. İndi bizdən soruşur ki, bizim x əqrəbimiz, x saatımızın əqrəbi 2 2 hərəkət eləyib hər addımda 3 dövrü başa vuranda. Yəni 36 saatda çatanda. Y x altındakı əqrəbimiz daha sürətli də axı 3 üç hərəkət eləyir. Y x altındakı əqrəbimiz bəs neçə saata çatar? Onu soruşur. Onda gəl biz yazırıq. Baxın, 3 dövrü nəticəsində x saatındakı əqrəbimiz 2 ki hərəkət eləməklə 36 saatda çatanda y saatımızın əqrəbi artıq 3 üç hərəkət eləməklə, 3 -3 hərəkət eləməklə x saata çatar. Burdakı x ilə qarışdırmaq istəmirsinizsə, yerinə başqa bir hərf də yaza bilərsiniz. Məsəl üçün yazaram bura z. Yazdım. Bundan sonra adi tənosübdür. Bunları çarpaz olaraq vursaq alınır 2 * z = 36 * 3. z də bərabərdir 36 * 3 / 2. 36-nə iki niqsar elədik, 18. 18 də 3-ə vuranda elədi 54 saat. Görsə həqiqətən də bu 3 üç hərəkət eləyir deyə daha sürətlidir. Bu 3 dövr nəticəsində 36 saatda çatanda bu artıq daha sürətlidir deyə həmin müddət ərzində 54 saatda çatmış olacaq. Ona görə görürsüz 2-yə 36 saat uyğundusa, 3 saatlıq addımlarla hərəkət edən bir saatda artıq yerinə məsul yazırsınız, tənasüblə həll edəndə görürsüz ki, 54 saat uyğun gəlir. Deməli 54 olaraq cavabı tapdıq. Sonra eyni şeydir, belə də yaza bilərsiz. Deməli 22 dövr eliyirdi, 3 dənə dövrü bildik ki, 3 dənə 12 36 saatı sadi verir. İndi 36 saati 22 addımlarla neçədəfə tamamlayır? Görürsüz, hər bir dənə addımı, hər bir dənə 2 saatlığı bir addım kimi qəbul etsək 36-nı 2 saata bölürəm. Sanki insanı görürsüz, 12-dən bura hoppanır. Burdan bura hoppanır. Bu qaydanı hoppan-hoppana gedir. 36 saati 2 saata böləndə 18 dəfə hoppanmaq lazımdır, düzdür? Nə 18 dəfə hoppanırsa, bunlar eyni anda başlayanda görürsüz, baxın. Bu bir dəfə hoppananda bu da bir dəfə hoppanır. Bu ikinci dəfə hoppananda bu da ikinci dəfə hoppanır. Deməli hoppanma sayıları bunların eynidir. Bu 18 dəfə hopbanırsa, bu da 18 dəfə hopbanacaq da. Düzdür? Sadəcə bu 2-yə hərəkət eləyirdiyə, 18-i 2-yə vuranda 36 saat eləyir. Amma bu 3-ü hərəkət eləyirdiyə, 18-i 3-ə vuranda 54 saat eləyir. Deməli, həmin bu 3 dənə dövr eləyəndə x saatımız. 36 saatda çatanda y saatımız artıq 18 dəfə hopma nəticəsində 3-ü 3 hərəkət eləyirdiyə L4 saata gəlib çatmış olacaq. Deməli 51-ci sualda oldu. Doğru cavabımız D variantı. Hə, nəsə çox uzatmıram, keçirəm növbəti suala. Diqqətlə baxsaq, elə qeyri-adi bir şey deyil. Gəldik 52-ci sualımıza. 8 ədəd maşını olan kolleksiyaçının maşını sərgiləmə üsulu deyir bu şəkildədir. Yazıb ki, maşınların 4-ü öndə, 4-ü arxadadır. Qəraram indi sürətli bir şəkildə tez bura özümə yenə qəşəng bir dənə yer eləyim ki, daha rahat bir şəkildə yazaq. Düzdür? Onsuz da tələsəcəyimiz bir yer yoxdur. Tez buraları qaralayıram, daha doğrusu ağardıram həmişə kimi ki, daha rahat bir şəkildə yaza bilim. İmtahanı qurtardı mən buranı ağardana qədər. Deməli, burada qəşəng bir yerimiz var. Nə rahat-rahat götürüb burdan istədiyimizi yaza bilərik. Deməli, Maşınların 4-ü öndə, 4-ü arxadadır. 8 dənə maşındır. Deməli 2 onluq var. 1 ön hissə yazıram bura ön. 1 də arxa hissə. Bura da yazdım arxa. 4-ü indi öndədir. 1 2 3 4 yazuza gəlir danışmışdıq nöqtələmə üsulu. 4-ü də arxadadır. 1 2 3 4. Nöqtələdik. Başdırıq indi görək şərtlər daxilində bunları necə yerləşdirə bilərik. Birinci cümləni bildim. 1-ci və 2-ci maşınlar deyir ön sırada və 2-ci maşın 1-incinin dərhal sağında yerləşəcək şəkildə sərgilənir. Bu o deməkdir ki 1-nə 2 nömrəli maşınlar. Burada rom rəqəmlərlən verilsə də mən rom rəqəmlərlən yazmayacam ki xətlər bir-birinə qarışmasın. Deməli 1-nə 2 öndə olmalıdır. Bilmirəm burada yazılacaq, burada yazılacaq, burada Hələ çünnə bağlı məlumatım yoxdur, amma əssodudur, bilirəm ki, öndədir. Və nə deyir? Dir ikinci maşın birinciyin dərhal sağında yerləşməlidir. Yəni 2 birinciyin dərhal sağında. Yəni bu vəziyyətdə olmalıdır. O halda yenə bura da yerləşdirə bilərəm, bura da, bura da. Hələ ki, məlumatım yoxdur deyə bunu elə bir kənardan qeydlədim, saxladım. Bunda bildim. Bura da bir dənə plius. 7-ci maşın 3-cüünün arxasında sərgilənir. 7-ci maşın 3-ün arxasında sərgilənirsə, 3-ü önə yazacağıq, 7-ni də onun arxasına. Bilmirəm də 3-lə 7-ni bura yazım, bura yazım, bura yazım, yoxsa bura yazım. Məlumatım yoxdur deyə bunu da hələ ki bir kənardakı qeyd kimi saxladım, bir azdan yerləşdirəcəm. Bunda bildim. Ön sıradakı maşınlarla arxa sıradakı maşınlar sadəcə yerləşdikləri sıradə yer dəyişdirə bilər. Məsələn, arxa sıradakı 5-ci maşın ön sıraya keçmir. Əla, bu cümləni də oxuduq. Uzaqbaş lazım olsa qaydarıq. 8-ci maşın deyir 1-ci maşının arxasında sərciylənmir. Yəni o deməkdir ki, biz 1-nə 2-ni buraya yazsaq, arxa hissəyə bura 8 yaza bilməyəcəyik. Oldu? Bunu da hələ ki yerlərini bilmirəm deyə bir dənə 1-in yuxarısına burada 8 yazıram arxasına. Yəni yuxarı istədə qeyd eləmişəm də arxana. Üstünə xətt çəkirəm ki, arxasına 8 ola bilməz. Bu cümləni də bildik. Sonra deyir ki, 6-cı və 8-ci maşınlar aralarında iki maşın olacaq şəkildə sərgilənir. Deməli 6 ilə 8 elə yerləşdirilməlidir ki, arasında mütləq nə olsun? 2 dənə maşın olsun. Elə buna eşidən kimi tez bilirəm ki, sürətli bir şəkildə mən 6 ilə 8-i arxa hissədə qeyd eləməliyəm. Ona görə ki, əgər ön hissəyə qeyd eləmiş olsam 6 ki, ilə 8-i. Şərtdə də yədir ki, 1-dən 2 nömrəli maşınlar ön sırada. 1-lə 2-nin də deyək ki, burada qeyd eləsəm, 3-lə 7 də bu formada olmalı idi axı. Şərtdə yazmışdı ki, 7 3-ün arxasındadır. Onda mən 3-lə 7-ni bura necə yerləşdirim? Yerləşdirə bilmirəm, düzdür? Ona görə burda məntiqlə test sürətli bir şərtlə bilərəm ki, 6-ı ilə 8 mütləq arxada verilməlidir. İndi bilmirəm. 8 burdadır, 6 burada, yoxsa tərsində? Bilmədiyimə görə, deməli mənim bir çox düzlüşüm, bir çox ehtimalim olacaq ki, bir qədər sonra bunları da qeyd eləyəcəm. Hələ ki hər hansısa birini quraq, başlayaq. 6 ilə 8-i götürdüm. Bu vəziyyətdə bu şəkildə yerləşdirdim. Əla, bunu bildim. Sonra başqa görüm nələri yerləşdirə bilərəm. Başqa məsəl üçün bu ikisi var idi, düzdür? 7 üçün arxasındaydı. Ona görə 3-nü 7-ni ya buraya yazaram, ya da buraya yazaram. Əsas odur da hər hansısa birini yazaq, heç olmasa, ona görə götürürəm. Deyək ki, 3-nü 7-ni yazıram bu formada. Yazdım. Sonra 1-nə 2 öndə olmalıdı və 2-nin dərhal sağında olmalıdı deyə artıq 1-nə 2-ni belə yerləşdirə bilərəm. Bunları da bildim. Qaldı nə? 5-nə 4. İndi 5-nə 4-ün 5 burdadır, 4 burdadır yoxsa tərsinə? Bunu necə tapa bilərəm? Şərhə bir də göz gəzdirərəm. Baxın burada bir dənə böyük cümlə var idi da. Yazmışdı ki, məsəl, arxa sıradakı 5-ci maşın ön sıraya keçmir. Görürsüz, burdakı cümləyi ilə vurğulamaq istirdi ki, 5-ci maşın arxa sıradadır. Buna da fikir verəndə, deməli 5-ci maşın arxadadır deyə 5-i buraya yazsaq, 4 ta avtomatik qalar ön sıraya. Qutardı. Deməli düzlüklərimizdən bir dənəsi budur. Hər şey ödənilirmi? Ödənir. 6 ilə 8-in arasında şərtdə verildiyi kimi 2 dənə maşın var. 3-ün arxasında 7 var. 1-nə 2 öndədir. 1-in dərhal sağında 2 var, əla. 5 də ön sıraya keçmir, arxadadır, burada verildiyi kimi. Hər şey ödənilir. Amma yalnız düzülüşümüz bundan ibarət deyil axı. Bayaq dedim ki, mən 6 ilə 8-i ön hissəyə yazanda bu formada. Belə idə vəziyyətimiz. 3-nı 7-ni görürsüz, baxın, bu hissəyə yox, bura da yaza bilərəm. Onda görüm 3-nı 7-ni götürürəm qeyd edirəm bir dəfə də bura. 3 ilə 7-ni buraya yazanda 1-in dərhal sağında 2 olmalıdı ön sırada. Bunları tez bura qeyd edirəm. Qeydlədim. Yenə 4 ilə 5 qaldı. 5 qaldı arxa hissəyə, 4 də qaldı ön hissəyə. Deməli 3 ilə 7 bir dəfə burada ola bilərdi, bir dəfə də burada deyə yerini dəyişdim. Həm də bayaq qeyd eləmişdim ki, 6 və 8-dən bilmirdim. 8 burdadır, 6 burada, yoxsa tərsinə? Bildirmədimə görə mütləq nə işəməliyəm? Bunların da yerini dəyişib eyni şəkildə yoxlamalıyam. Məsələn baxın, bu istədə 8-i götürüb buraya yazsam, 6-nı götürüb buraya yazsam, heç bir məhdudiyyət yoxdur. Düzdür? Yenə hər şey qaydasında ödənəcək. Ona görə deməli 6 ilə 8-in yeri dəyişə bilər deyə burada bunları dairəyə alıram. İkinci seçimimizdə görüm 6 ilə 8-in yeri dəyişə bilərəmmi? Götürüb əgər bunların yerini dəyişsəm, 8-i bura yazsam, səhv olacaq. 1-in yuxarısına 8 düşəcək, amma şərtdə demişdi axı. Demişdi ki, 8-ci maşın 1-ci maşının arxasında sərgilənmir. Ona görə də deməli artıq 2-ci düzülüşdə 6 ilə 8-in yerini dəyişə bilmərəm. Deməli 2-ci düzülüşümüz budur, 1-ci düzülüşümüz budur. Sadəcə 1-ci düzülüşdə nəyi nəzərə almalıyıq? Onu nəzərə almalıyıq ki, bizim 6 ilə 8-in yere dəyişə də bilər, heç bir məhdudiyyət yoxdur. İndi yaza biləcəklərimiz bu qədərdi. Keçirik sualımıza oxumağa. 52-də qeyd eliyib ki, ön sıradakı maşınların sıralanışı aşağıdakılardan hansı ola bilər? Baxıram ki, məsələn 4 3 1 2 ola bilər. Variantlarda 4 3 1 2 yoxdur. Amma bu da doğrudur. Oldu? Yoxdur deyə götürə bilmədim. Bir də ikinci düzülüşümüzə əsasən Belə sıralanmış var da, 1 2 3 4 formasında. İndi 1 2 3 4 forması E variantında var deyə, E variantı oldu, doğru cavab. Əgər bu olsaydı, bu da doğru idi. Bir problem yox idi. Təbii ki, ikisi də eyni anda verilə bilməz. Deməli tapdıq ki, nə imiş? Bizim 52-ci sualımızın doğru cavabı E variantı imiş. Sualın doğru cavabını bildiyimizə görə keçirik növbəti suala. Əlməzdə qeyd eləyib ki, aşağıdakılardan hansı mütləq səhvdir? Aşağıdakılardan hansının mütləq səhv olduğunu artıq özünüz yuxarıdakı yazdığım şəkillə bir əvvəlki sualəni qayidırsınız, şəklə baxırsınız, özünüz cavablandırırsınız. Oldu? 53-ə görə ötürürəm. Məncə rahat rahat ora baxandan sonra özünüz seçə, biləcəksiniz, onu da rəylərdə qeyd edəyərsiz. Gəldik 54-cü suala. 54-cü sualda qan uyğunluğunu müəyyən edib sual əvəzinə uyğun olan variantı tapmalıyıq. Burda dayanan şəkildən Buradakı şəkil hansı qayda ilə alınıbsa, eyni qaydanı bura tətbiq eləyib, sualın yerində hansı şəkil dayanacaqsa, bunu istəyir bizdən. İndi baxırıq ki, bizim bu hissədə olan kvadratımızın növbəti şəkildə, yəni burdakı şəkildə bu hissəsi bir də bu hissəsi yoxdur artıq. Görürsüz buralar boşluq olub. İni, nəyə görə boşluq olub deyə diqqətlə baxanda təxmin eləmək olar. Götürüb görüs burada dayanan kvadratı Sağdakı bu kvadratın üstünə örtüb, ona görə burdakı görürsüz bu kvadrat, bu hissəsi qaradır, hə. Plus olan üzün sol yuxarısından belə bir qara üçbucaq düşüb. Yəni götürüb bunu sadə soldan sağa doğru atıb üst üstə yerləşdirib. Aşağıda isə sağ aşağıdakını sağdan götürüb, atıb soldakının üstünə. Ona görə qara dairə olan, görürsüz bu hissənin aşağısında bir dənə də bu formada qara kvadrat görsənib. Yəni bunları üst üstə yerləşdirib. Oldu. Deməli nə edirik? Qayda kimi yadda saxlayırıq, aşağı tətbiq etməliyik. Burdadakını bunun üstünü örtürsüz. Sağa aşağıdakını da soldakı bu hissənin üstünə örtürsüz. İndi aşağıya da düşəndə eyni şəkildə tətbiq eləsək. Burdadakı hissəni gətirib düz, bu hissə də üstüstə örtməliyik. Həmin hissə də üstüstə örtəndə gəlir burdakı şəkil bu vəziyyətdə dayanır. Görürsüz, gəldi. Dayanır bu vəziyyətdə. Ni burda dayanan şəkildə də örtməliyik bunun üstünə. Ona görə gəlib necə dayanacaq? Dayanacaq bu şəkildə. Oldu? Bu şəkildə dayanandan sonra əvəlliklər nə olur? Əvəlliklər artıq yoxa çıxmalıdır da, düzdür? Əvəlliklər lap ağardaq. Görürsüz, bunlar artıq yoxdur. Bunu örttük, aparıb sağ tərəfə. Aşağı sağdakını da gətirdik, sol tərəfə örttük. Nəticədə bunlar olmamalıdır. Konkret hazırda necə görsənirsə, o şəkildə olan bir variantı cavablardan seçməliyik. İndi A variantında belə deyil. Görürsüz bizə lazımdır ki, konkret olaraq bu sağ tərəfdə olsun, sağ yuxarıda. Bu da sol tərəfdə qalır da həmişəcə. Sol aşağıda. Am burda baxın, yerləri dəyişibdir. Ona görə bunu atdım getdi. B variantında görürəm ki, sağ yuxarıda olan şəklimlə düz gəlmir, düzdür? Bu formada olmalı idi şəkil. Ona görə B variantında atdım. Rus C variantında yenə Bu şəkil yox, görürsüz belə bir şəkil olmalı idi yuxarıda. Sənin də atdıq. İndi D variantı, bir də E variantı qalır. D ilə E bir-birinə çox bənzəyir, amma diqqətlə baxanda fərqini hiss etmək olar. Bizim yuxarıda çəkdiyimiz şəklin görürsüz bu hissələri qara olmalı da bu hissələri. D variantında həmin hissələr qaradır, amma E variantında həmin hissələr ağ verilib. Digər hissələr qara verilib. Bir dənə fərqi bunda idi. Ona görə E indi atanda qalır. D variantı. Deməli 54-ü bildik, keçirik növbəti suala. Düşünürəm ki, 54 elə dəhşətli sual değildi. Ona görə təkrar uzaqbaşı. Bir dəfə də baxasaz sökərsiz sualı. İndi 55-ci sual. Aşağıdakı cədvəldə Almanın kiloqramının aylar üzrə qiymətləri verilib. Burda qeyd olananlara diqqətlə baxırıq ən birinci. Vəziyyəti başa düşməyimiz üçün görək aylar üzrə qiymətlər nə şəkildədir. Görürsüz bu hissədə yazılıb kvaqramı manatla. Yanvar ayında 5 manat, fevral ayında 4 manat 50 qəpiyək, mart ayında 4 manat, aprel ayında 3 manat 50 qəpiyək, mayında da 3 manat olub nə almanın kiloqramı. Bu şərtdə verilən idi. Əla, bunu bildik. Bir də aşağıda belə bir diaqramımız var cədvəldən əlavə. Yazıb ki, verilmiş diaqramda fermerin həmin aylar üzrə satdığı məhsulun miqdarı göstərilib. Baxaq görək, diaqramda başa düşək. Biraz yuxarıya qaldırıram. Daha rahat görsənsin deyə bura. Görürük ki, yanvar ayında fermer 100 kq alma satıb. Fevralda da yenə 100 kq alma satıb. Mart ayında artıq 250-dir. Görürsüz bu hissəyə baxıb bilirik də. Aprel ayında 150 kq-dır, may ayında isə 200 kq-dır. Neçə kq olduğunu bildik. Əla. Nə qədər satdığını aylar üzrə bununla da bağlı məlumatımız oldu. Bundan sonra gəlirəm əsas sualı hissəsini oxuyuram, görüm nə istəyir. Fermerin 5 ay ərzində əldə etdiyi orta aylıq gəlir dir, neçə manat olmuşdur? İndi bunu hesablayacağıq. Gəlirəm ən birinci orta gəliri necə taparıq? Onu hesablamaq üçün özümdən atıram. Deyək ki, yanvar ayında, fevral ayında və mart ayında Mənim aldığım maaşlar. Məsəl üçün, deyək ki, yanvarda almışam 600. Fevralda deyək ki, kasıblanmışam biraz, olub 400. Martda vəziyyətim biraz da düzəlib, olub 500. İndi desəm ki, mənim orta aylıq gəlirim, maaşım nə qədərdi? Onda nəyin edəcəksiniz? 600, 400 və 500. Bunları topluyursunuz. Elədi 1500, düzdür? 3 dənə ayı var da burada. 3-ə bölürsüz. 1500-ü 3-ə böləndə eləyir 500. Deməli mənim orta aylıq gəlirim nə oldu? 500 manat olmuş oldu. Deməli orta aylıq gəliri tapmaq üçün hər ay üzrə əldə olunan gəlirləri yazıb hamısını toplayıb ayların sayına bölmək lazımdır. Görsən yanvar, fevral, mart. Ayların sayına böldük, gəlirik tapdıq. İndi bildik necə tapacağımızı, gəlík bu suala tətbiq eləməyə. Bunları özümdən yazmışdım sadəcə orta aylıq gəliri, maaşı hesablamaq üçün nəyinə bilərdik ki, onu dəyirdim. İndi gəlirəm, bilirəm ki, yanvar ayında almanın kiloqramı 5 manat olub. Fermerdə 100 kiloqram satıb. O deməkdir ki, 100-ü 5-ə vuranda 500 manat. Yəni hər kiloqramı 5 manatdan satıbsa, 100 x 5 = 500 manat yanvar ayında gəlir əldə edib. Sonra fevral ayında 4 manat 50 qəpiyə satıb. Neçə kiloqram satıb 100 kiloqram. 100-ü vururam 4 manat 50 qəpiyə, eləyir 450 manat. Deməli fevral ayında oldu 450 manat. Yoxsa hamısını bir-bir qeyd eləyirəm. Sonra mart ayına gəldik, satdıq. Almanın kiloqramı düşdü 4 manata. Və 4 manat olanda daha çox satdı. Mart ayında 250 kiloqram. Burdan görə bilərəm, düzdür? İndi 250-ni 4-ə vuranda elədi 1000 manat. Deməli mart ayında 1000 manat qazandı. İndi aprel ayında 3 manat 50 qəpiytdir kiloqramı. Görürsüz burdayıq, aprel ayına baxırıq bu hissədə. Görürəm ki 150 kiloqram alma satıb. 150-ni vurmalıyam nəyə? 3 manat 50 qəpiyə. Şifai vururam bir də vaxt getməsin deyə 150-ni 3 manat 50 qəpiyə vuranda eləyir 525 manat. Şifai necə vururam bunu deyə maraqlanırsa, yəni böyük ehtimal ki sizin də bir çoxunuz istifadə elədiyiniz kimi 150 evvelce 3'e vururam. 3 e vururam 3 tama. Elir 450. Düzdü. Sonra da burada yarım var da. 150'nin yarımı ne kadardı? 75'ti. 450 ile 75'i beynimle toplayan 525 525'e alıram. Yani bu formada da istifadə edilirsiniz. Hamsı verdi işte. Demek ki april ayında 525 mat kazandı. Kaldı bir tane mayaya. May. May ayında da 3 mattı Bizim almanın kilogramı. Ve görürüm ki may ayında Burda 200 kq satıb. 200 də 3-ə vuranda, deməli, 600 manat qazanmış olub. Nəticədə indi aylar üzrə qazandıqları, gəlirləri var. Orta gəliri tapmaq üçün nəyin əməliyyəm? Bayaq ki kimi özümdən, maşımdan misal göstərmişdim, hə? Ayların sayına bölməliyəm. Yanvar, fevral, mart, aprel, may 5 dənə aya bölməliyəm burdakı gəlirlərin cəminə. İndi bu gəlirlərin hamısını toplayanda 500'den 1000'i topladım. 1500. 600 geldim üstüne 2100. 450 geldim. 2550. 525 geldim. Oldu. 3075. Şimdi 3075'i 5'e bölende 30'un içerisinde 5. Alt defa 30. 7 düştü aşağıya. <laughs> İndi 3075-i də 5-ə bölürük. 5-ə böləndə 30-un içərisinə 5, 6 dəfə 5, 30. 7 düşdü aşağıya. 7-nin içərisinə 5, 1 dəfə. 5 qaldı burdan 2. 5 aşağı düşəndə 25-in içərisinə 5, 5 dəfə. 25 oldu 0. Nəticədə görürük ki, nə alınmış oldu? Almış oldu 615. Deməli, fermerin 5 ay ərzində əldə etdiyi orta aylıq gəlir 625 manat oldu. Adols 615 manat olubmuş. Demə y variant olaraq bu sualda yartdıq, gəldik, keçdik. İndi növbəti sualın izahına. 56-cı sual. Qan oyuğunu müəyyən eləyib, suala vəzidan uyğun olan variantı seçməliyik. Sürətli bir şəkildə yazıram. 5 ilə 8-dən 37-ni alandırmalıyıq. İndi 5 ilə 8-i nəyinəsək bura yaxın bir ədəd alınar. Vursaq, düzdür? Ona görə götürürəm 5-i 9 ram 8-ə 2, bura yaxın bir ədəd, yəni 40-ı alınsın. Ondan sonra 40-ı aldırdıqdan sonra fikirləşirəm ki, 40-dan nə edəsəm 37-yə gedə bilərəm. 3 çıxsam, düzdür? Bəs o 3-ü necə alandıra bilərik? 3-ü 8-dən 5-i çıxmaqla. Deməli 5 dəfə 8, elədi 40. 40-dan çıxıram 8-lə 5-in fərqini, olar 37. Yoxlayaq görək digər hissələrdə alınır yoxsa yox. 4 dəfə 6, 24 çıxılsın 6 - 4. Görürsüz oldu 22. İndi 8 dəfə 9 olacaq 72 - 9 - 8. Yəni ikincidən birincini çıxırsınız. Və nəticədə 72-dən çıxanda 9 - 8-i, yəni 1-i eliyəcək 71. Yəni C variantı. Deməli 56-nda bildik, gəldik sürətlə 57-ci suala. Yenə çətin sual olmadığına görə düşünürəm ki, öyrətdiyinizə görə öyrəşmisiniz. Ona görə sürətli bir şəkildə deyirəm. Deməli, bir dənə xətt burada var. 1 2 3 4 dənə xətt burada var. S-də 2 dənə xətt, R-də 1 2 3 dənədir. 3 yazdıq. M-də 3 dənədir. 3 yazırıq. P-də 1 2 3 dənədir. Bunu da qeyd elədik və gəlirik sağ tərəfə. İndi sağ tərəfdə bir xətt burada. 2 dənə xətt bu halqada, 3 dənə xətt burada, 3 burada, 3 burada, 4 də burada. Artıq sürətli şəkildə doldura bilərik. Görürük ki, bir xətti yalnız K-dır, ona görə bir xətt də yazırıq K. K-dan yol gedir 4 xəttli elə. Onsuz 4 xəttli bir dənə L-dir deyə birbaşa bura L-i yaza bilərdik. Düzdür? Yalnız 2 xəttli S-dir deyə S-i götürüb birbaşa X-a yaza bilərik. Nə S-dən bir yol elə, digər yol erədi. S-dən bir yol, elə, digər də nəyədir? R-ədir. Bunda yazdıq. Digərlərinin arxı baxmağıma gərək yoxdur. Nə oldu? Gördüm ki, x oldu. S y-də oldu, R. Nə SR cavabı hardadır? D variantında işarələdim. Sürətli bir şəkildə keçdim növbəti suala. 58-ci sualda birinci sütun, ikinci sütun, bir də nəticə olaraq üçüncü sütun verilib. Nə baxaq görək, burada nəniyə bilərik? Nələrdən istifadə eləyə bilərik? Uyğun hissələrə baxıram. Burdan da ağı götürürəm, burdan da bu hissədə nə varsa, eyni hissədə nə varsa ağı götürürəm. Yazıram a + a = nəticədə nəyə? A-ya. Deməli, a ilə a uyğun hissələrdədirsə, bunların birləşməsi bizə nəticə olaraq a-nı verir. Sonra keçirəm digər hissələrə baxıram. Məsələn, burdakı a ilə b-nin birləşməsi görürəm ki, verir b-ni. Yazıram a+b = b. b. Nə fikirləşirəm ki, a ilə b-nin birləşməsi b-ni verir. Görəsən, yer dəyiş olsaydı b ilə a-nın birləşməsi nəyi verərdi? Görürəm ki, b ilə a-nın birləşməsi bu da b-ni verir. Deməli, yer dəyişmənin önəmi yoxdur. Nəticədə a+b də b+a-da b-ni verəcək. Bunları bildim. Sonra başqa gözümə dəyən hərflərdən məsələn C var. C-lərin olduğu hissələrdən də başlayacam yoxlamağa görüm konkret qayda-qanun nədən ibarətdir. Məsəl üçün bu hissədə elə A ilə C-nin birləşməsi verib C-ni. Yazıram A + C = olub C-yə. Sonra başqa C ilə A-nın birləşməsi yenə C-ni verib. Görürsüz deməli Hərflərin yer dəyişməsinin önəmi olmayacaq artıq. Ona görə də bir də digər formada hərflərin yer dəyişik formasını yoxlamağa ehtiyac qalmayacaq. Oldu? Deməli A ilə A-nın, A ilə B-nin, A ilə C-nin vəziyyətinə baxdıq. Bir dənə B ilə C-nin də vəziyyətinə baxaq görək nə alınır? Ondan sonra aşağıya keçərik. Görürəm ki B ilə C birləşəndə C-ni verir. Yazıram B+C = C-yə. Yenə bunların da yer dəyişməsinin önəmi olmayacaq. C+B-də C-ni verəcək. Oldu? Bildim qayda qanunu nədən ibarətdir? İndi aşağı artıq aşağı keçə bilərəm. Uzaqbaşı deyək ki, bir dənə nələri unutmuşuqsa qayıda buralara baxacaq. Məsələn, üçün bunları yazmamışam sağ tərəfdə. B ilə B-nin cəmi nəyi verib? B-ni verib. Yəni eyni hərflər nəyi verir? Eyni hərfi verir deyə də artıq yadda saxlaya bilərik. Gəldiyin də aşağıya, aşağıda görəsən və səhnə bu hissə çatışmır. İkinci sütunla nəticə sütunu çatışmır. Variantları gətirib bura yerinə yazıb təbii ki yoxlayacağıq. Görək hansı düzdür, hansı səhvdir. A variantını indi götürüm yerinə yazım yoxluyum. A variantında ACB ACB və ACB olaraq verilib. Görürsüz götürdüm, yazdım. Görək indi düz gəlir bu formada yoxsa yox. Başlayıram yoxlamağa. Aynan, A ilə A-nı birləşdirib A-nı alıb Burda biz də belə almışdıq. Əla, düz gəldi. Sonra bu hissədə B ilə C-ni birləşdirib C alıb. Əla, bu hissədə yazmışdım. Bu da düz gəldi. Qaldı sonuncusu. C ilə B-ni birləşdirib B alıb. Amma dedi axı, yer dəyişmənin fərqi yoxdur. B ilə C də, C ilə B də hamsı C-ni verməli idi. Amma gördük ki, C ilə B-ni birləşdirib B yazıb. C yazmalı idi. C yazsaydı onda düzgün olardı. Ona görə deyirik ki, artıq A variantı yanlışdır. Keçirik digər variantlara. Hamısını bir də bir-bir yoxlamayım deyə birbaşa düzgün olanına gəlirəm. E variantını yoxlayırıq. E variantında yazılıb B S S B 3 S, S. İndi yoxlayıram. A ilə B-nin birləşməsi. B-ni verib, düzdür? Burada qeyd eləmişdik. B ilə C-nin birləşməsi, C-ni verib, burada qeyd eləmişdik və son olaraq C ilə C-nin birləşməsi, C-ni verib, bayaq axırda dedim ki, eyni hərflərin birləşməsi, burada da eynini, burada da eynini verirsə, deməli artıq sonuncu dəfə bir C-ni filan axtarmağımıza gərək yoxdur. Deməli gördük ki, E variantında hər şey qaydasındadır, doğru cavabı tapdıq, digər variantları artıq özünüz yoxlayarsınız, keçdik növbəti suala. El 9-cu sualda verilən sözlər arasında deyir məntiqi əlaqə, analoji olan variantı seçin. Yazılıb ağac, gövdə, budaq, yarpaq. Ağacın əsası nədən ibarətdir? Gövdədən, düzdür? Ağacın özü gövdədir. Gövdə budaqlardan ibarətdir, budaq da yarpaqlardan ibarətdir. İndi konstitusiyanın əsası nədir? Bölmədir, düzdür? Konstitusiya bölmədən ibarətdir bölmə fəsillərdən, fəslə də, hər hansı maddələrdən. Məsəl üçün 39-cu maddə, özümən atdım, oldu. Deməli, ağac gövdədən, gövdədə budaqdan, budaq yarpaqdan, konstitusiya bölmədən, bölmə fəsillərdən, fəslə də maddələrdən uyğun ardıcılığı tapdıq, bənzətmə elədik, ondan sonra doğru cavabımızı tapmış olduq. Nə 19-cu sual oldu. B variantı üzərinə qalmıram. Uzaqbaşlı digər variantlar niyə olmur deyə soruşsağız, onda rəy olaraq cavab verib daha geniş formada deyərəm. Növbəti sual gəldik. 60-cı sual. Belə bir riyazi məsələdir. Dəfələrlə test bankımızda da yazmışıq. İndi bir də burada qeyd eləyirəm. Deməli, əgər biz demişik ki, simvollu hissədə AB Digər tərəfdə çevrilib BA formasına verilibsə, o zaman biz nə edirik? Bir dəfə şərtdə verilən bu hissəni 2 ilə 3-ü yəni aparıb yerinə yazırıq. A2 B3. A-lar 2, B-lər 3. Bir dəfə də 2 ilə 3-ün yerini dəyişib 3 ilə 2-ni aparıb yerinə yazacağıq. Nəvəlcə 2 ilə 3-ü yazanda nə alındı? 2 kvadrat 3 = 3 vurulsun 3 kvadrat 2 çıxılsın 6 Bunu yazdım. Dədim kimi AB hissəsi simvollu isə tərsinə çevrilib BA formasına verilibsə, hər zaman burdakını yazandan sonra bir dəfə də bunların yerini dəyişib tərsinə, yəni bu suala görə 3-ü 2-ni yerinə yazmalıyıq. İndi A 3-dür bu səfər. B-lər 2-dir. Və fikirlərsə A-nı 3 görən kimi Birinci hallar yazdım, sonra belələr yazdım ki, sistemli olsun, yoxsa qarışdırarsınız. Çalışın müəyyən bir sistemlə hərəkət eləyin. İndi 3 kvadrat 2 bərabərdir 3 vurulsun 2 kvadrat 3 çıxılsın 6. Bunu yazandan sonra burada belə bir sistem tənlik yaradacağıq biz. Götürürük, şərtdə bizdən əsas istənilən buydu. Bunun yerinə x yazırıq. 2 kvadrat 3 yerinə harda görürəmsə x yazıram. Digərinin yerinə 3-ün yerinə y yazırıq. Görürsüz götürdüm y yazdım. Nəticədə yuxarı sətirdə alındı x = 3 * y - 6, aşağıda y = 3 * x - 6. İndi bu sistem tənlikdən birinci sətiri götürürəm sadəcə. Yazıram x = 3 * Buradakı y-nin yerinə var ha. Aşağıda y nəyə bərabərdirsə onu yazırıq mötərizədə. Yazırıq y-nin yerinə 3x - 6. Ardınca nə var burada? Çıxılsın -6 var da. Ona görə götürdüm, yazdım. Yəni bu baxın, bu bizim birinci sətirimizdir. x = 3 y - 6. Sadəcə dediyim kimi birinci sətirdə bu y-nin yerinə görürsünüz baxın 3y - 6 də y-nin yerinə aşağıdakı sətirdə y-yə bərabərdirsə onu qeyd eləmişik. Qalıb bir dənə bunu sakit bir şəkildə həll etmək. x = 3ü 3x-a vurduq, 9x - 3 dəfə 6, 18 - 6. 9x-i istəsəz sola atarsınız, istəsəz x-i sağa atarsınız. Hansı rahatdısə. Mən x-i sağa atıram ki, müsbət qalsın sağ tərəf. 9x - x Bu 18 ilə 6 24 eləyir. Hər ikisi də eyni işarətdiyə mənfi 24 olur. Mənfi 24-də sol atanda olur müsbət 24. Yəni alındı 24 = 8x-a. X da deməli 3dür ki, 8 3-ə vuran da olur 24. Deməli x-in də 3 olduğunu bildik. Bizə də elə bu x lazımi idi. Gəldik cavabımız E variantı olaraq tapdıq. Artıq x-i 3 biləndən sonra istəsəz y-nin də qiymətini təbii ki, tapa bilərsiz. 60-ı da yazdığımıza görə gələrim 61-ci suala. Maksimum dərəcədə qısa tutmağa çalışıram. Çünki bu kimi suallar haqqında dəfələrlə danışmışıqdı hə. Yəni uzaqbaşı təkrar-təkrar baxıb öhdəsindən gələrsiniz deyə düşünürəm. Amma nisbətən məsəl üçün sırf qəbul izahları filan bu kimi şeylərdə özüm bilərəkdən bacardığım qədər uzadıram ki, yəni onlar artıq tamam daha önəmli olmuş olurdu ya oldu 61-ci sual K və P şəxslərinin yarışı bitirmələri haqqında digər aşağıdakılar məlumdur K P-dən əvvəl burdan qeyd edirəm K P-dən əvvəl R-dən sonra çatıp Elə bilin ki sıralamanı burdan yazıram bu formada 1 2 3 4 5 6 altı nəfərdilər Əvvəl bitirənləri öndə olanları yuxarıya qeyd eləyəcəm Görürsüz, ön hissəni yuxarıya qeyd eləyəcəm. Aşağı hissəni, arxa hissəni, geriyə qalanları aşağıda qeyd eləyəcəm. Deməli, 1 aşağı, bir də yuxarı məsələsi var ki, ən birinci buna fikir verməli olacağıq. Deməli, K P-dən əvvəl çatıp. Ona görə görürsüz K P-dən öndədir. Əvvəl çatıbsa. Amma R-dən sonra çatıp. R-dən sonradadır. Ona görə aşağı yazdım. Oldu? Bir dənə bu. Sonra bu plus. Bununla bağlı bir məlumat həld etdim. L M-dən əvvəl L M-dən əvvəl. Düzdür? L M-dən öndə olmalıdır, yuxarıda olmalıdır. R-dən sonra çatıb. R-dən sonradı deyə L. Düzdür? R daha öndətdə deməli R-i önə atdıq. Bunu da yazdıq. Ardınca N M-dən əvvəl N M-dən əvvəl K-dan sonra çatıb. Bunu da qeyd elədik. Deyir ki, bu şərtlər daxilində aşağıdakılardan hansı Mütləq doğrudur. Mənim məsəl üçün burdan konkret tapa bildiyim ən dəqiq birinci şey burdakı R-də. Çünki fikir verirəm ki, bu hərflər içərisində ön sırada olan iki şərtə görə R-də. Görürsüz, R ən azından bilirik ki, K ilə P-dən öndə çatıb. Düzdür? Deməli R K ilə P-dən öndədir. Görəsən necə gəldi yazıram. Əsas odur ki, R K-dan döndədi, P-dən döndədi. R eyni şəkildə bu iki şəxsdən də L-dən döndədi, M-dən döndədi. Görəsən nəticədə L 4 dənə şəxsdən artıq öndədir. Nə fikirlərin? K, N və M-dən öndədirsə, K, N və M-dən öndədirsə. R-in bir dənə aslığı olmayan, aslığını yazmadığımız N hərfi qalıb da. K inde N və M-dən öndədirsə, deməli N ilə M Q-dan aşağıda olacağına görə N-i də buraya yazanda R avtomatik beş şəxsdən öndə olduğuna görə R neçəndidir? 1-cidir. Qutardı, gəldik. Tapdıq ki, R 1-ci çatıb mütləq doğrunu istəyirdi. D variantı olaraq cavabımızı müəyyənləşdirdik. Burasını bir də təkrarlayiram. Burada biraz qarışıq görsənmiş ola bilər, sürətli dediyimə görə. Görürsüz, 3 də dənə şərt yazmışdım. Yuxarıya əsasən. 300-cə dənə, düzdür? R-in K-dan p-dən öndə olduğunu bilmişdim. Deməli R K-dan da, p-dən də öndədir. Necə gəldi yazıram digərlərini. R eyni şəkildə L və M-dən də öndədir, burada görürük. Düzdür? İndi K bizdə N və M-dən öndədirsə, deməli N K-dan aşağıdadır da, arxa pillədədir. Bunu da yazanda nəticədə görürəm ki, R Həm bu 4 şəxsdən, həm də bu n-dən, yəni 5 şəxsdən öndədir. 5 şəxsdən öndədirsə, deməli r er nədir? 1-ci də. Ona görə də D variantını heç əlavə bir şey qurmadan buralarda gəlib rahat-rahat tapmış oluruq. Sürətli dedim biraz, nəsə qarışıq olsa, deyərsiz, D variantı olaraq cavabı tapdıq, digərləri bəsninə görə mütləq doğrudur. Doğru deyil filan məsələsinə görə çıxmağımızı istəyirsinizsə, Özünüz buralarda bir yerdə sıralamağa çalışın bu şərtləri. Görün konkret bilə bilirsiz digərlərinin yerini yoxsa yox. Ordan biləcəksiniz. Oldu? Deməli bu sualı bildik, gəldik 62-ci suala. 62-ci sualda bu ikisindən yuxarıdakı 4 alınıb şəkildə baxsaq, 8i vurub 1-ə 8, 2-yə bölüb yazıb 4. Sonra burada 1i vurub 4-ə 4, 2-yə bölüb yazıb 2. Bu hissədə 4ü vurdu 2-yə 8, 2-yə böldü, oldu 4. Deməli bu qaydayla hərəkət edir. Buralara da baxa bilərik. 3 dəfə 2-yə 6, 2-yə böldüyümüzdən 3. 4 dəfə 3 12, 2-yə böldü 6. Deməli 12-ni 27-də vurub 2-yə bölüb sual işarəsini yazmalıyıq, yerinə yazmalıyıq. 12 vurulsun 27 bölünsün 2. Bunlar ixtisar getdi. Burada qaldı 6. Altı. 6-nı da 27-yə vuranda gəldi oldu 162. Deməli doğru cavabı tapdıq ki, E variantındadır. 62-ci sualımızda bitirdiyimizə görə keçə bilərik. Axırki növbəti sualımıza. Növbəti sual 63-cü sualdır. Sürətli bir şəkildə düzəldirəm. Sosiologiya, pedaqojiqa, psixologiya, estetika. Buların hamısı insanla bağlı olan, insanlarla bağlı elmsahlərdir. Am yalnız kibernetikadır, ekonometriyadır, ekonometrikadır. Bunlar artıq iqtisadiyyatın bölmələridir. Sırf insanla bağlı deyil. Oldu? Mən sosiologiya, pedaqogika, psixologiya, estetika, sırf insanla bağlı sahələrdir. Yalnız kibernetika iqtisadiyyatla bağlıdır. 63-ü bildik, gəldik 64-ə. X şərti dilindən tərcümədə, aşağıdakılar alınırsa, sual əvəzinə deyir: Hansı söz yazılmalıdır? Kitabımızda da bu tipdə testlər var. Dəfərlərlə yazmışıq. Ona görə yenə sürətli bir şəkildə davranacam. Görürəm ki, məsəl üçün burada da səm var, burada da səm var. Cümlələrin də qarşısına onsuz da şifrələr verilir də, düzdür? İndi bu hissədə də ro var, burada da ro var. Deməli nədir? Sənin şifrəsi rodur. Bunu tapdıq. Bizdən nəyi istəyir? O məktub yazır. O məktub yazırda sən yoxdu da, düzdür? Ona görə ro olmayacaq. Şifrəsində ro-nu heç bir şəklə tapa bilmərik. Yenə yəni, təşəkkür edirəm. O məctub yazır cümləsində sənin sözü yoxdur. Sənin şifrəsi ro olduğuna görə bizdə sənin sözü yoxdur axı. Deməli şifrəsi olan ro olmamalı. Ona görə y variantını başdan ata bilərəm. Sonra məsəl üçün baxaram ki, burada da şəkil, burada da şəkil var. Burada da çəkmək, burada da çəkmək fel var. Əsas kökünə baxırıq. Şəkilçilərimiz yoxdur. Mən şəkil, şəkil, çəkir, çəkir, düzdür? Hər kəsin də ortaq olan bu sətirlərin la la bit bit. Deməli, şəkillə çəkmək felinin şifrələri. Nədir? La ilə bitdi. Düzdür? Bizdən baxın görün. İstənilən cümlədə şəkillə çəkmək var, yoxda, düzdür? Şəkillə çəkmək yoxdusa, şifrəsi olan la ilə bit də olmamalıdır. Burda la var, məsələn, eyni şəkildə bit də var, atıram. Burda la ilə bit var, atıram. Burda la ilə bit var, atıram. Avtomatik C variantı doğru cavab kimi qalır. İstəsəm məsəl üçün, təbii ki, bunu bir-bir addım-addım yuxarıdan da müəyyənləşdirə bilərəm. Məsələn görürəm ki, şəkil və çəkmək sözlərinə görə la ilə bitləri atanda burda tək sə oz qalıb. Burda tək sə o qalıb. Deməli, onun şifrəsi ozdur. Görürsüz, o məktub yazırda, o var. Deməli, oz olmalı idi. Yuxarıdakı sətirdə Ro sənə uyğundusa, qo uyğun olacaq məktuba san da uyğun olacaq yazmaq felinə. Bizdə də elə məktub və yazmaq fel lazımdır. Görürsüz qo məktub uyğundusa, burada qo olmalıdır. Yazmaq felinə də san uyğundusa, burada san olmalıdır. Yəni olmalıdır oz qo san. C variantı. 64-də yartdıq. Gəlirəm sürətli bir şəkildə 65-ci suala. 65-ci sualda. Pramida formasını yavaş-yavaş yenə yuxarıya doğru qalxırıq. Bura boşluqdur, bu boşluq istələri ilə işim yoxdur. Görürsüz bütün şəkillərdə həmin istələr boşluqdur. Belə bir üçbucaq kimi baxsaq, burada 1, 2, 3 dənə şəkil var. Götürür nə edir? 1-nə 2-ni üstüstə yerləşdirir, alınır 3-cü şəkil. Baxın. Məsələn deyək ki, ikinci şəkil dey bunu. Götürürəm, burada çəkirəm. Qaraladım. Nəticədə görürəm ki, həqiqətən bunla bu eyni şəkildə. Sonra bu üçünə baxanda Rus bu üçünə baxanda. Yenə bu birinci, bu ikinci, bu da üçüncü şəkil. Birlə ikini götürüb bir-birinə birləşdirsək. İstəyisiz ikincini birinciyin yanına gətirin, istəyisiz birincini ikincinin yanına gətirin. Fərqi yoxdur. Birincini sürüşdürdüm bura. Nəticələ görürəm ki, həqiqətən də burada olan şəkil üçüncü şəkillə bura ilə eynidir. Deməli nə deməliyik? Burada da yenə yoxlaya bilərsiniz. Bu ikisini üstə yerləşdirəndə bu alınır. Gəlirik yuxarıda Birinci, ikinci şəkil bulara deyəcək, üçüncü şəkil də buna. Düzdür? Nəticədə 1-nı nə 2-nin üst üstə yerləşdirməliyik. 1-nı 2-nin üstüstə yerləşdirəndə görürsüz məsələn bu 2-ni götürüb 1-in üstünə çəkəndə formadadır görs, bu formadadır Onus da ki. Görürsüz bu formadadır. Onusda 2-nin qara istələri gəlib, buranı tutacaq. 1-də heç bir dəyişiklik olmayacaq. Yəni yekun şəklimiz elə 1-dəki kimi vəziyyət qalacaq. Deməli, 1-nı 2-nin üst üstə yerləşdirəndə sualın yerinə dayanacaq şəkil Elə burdakı şəkil olmalıdır. Həmin o şəkildə D-də də deyə olur D variantı. Yəni sadəcə üst üstə yerləşdirirsiniz, yuxarıya qeyd edirsiniz. 65-də belə getdi. 66-cı sual. 66-cı sualda addım-addım zəncirvari bir şəkildə rəqəm yazıb gəlib deyəməliyəm A-nı tapıb A-nın D-yə bölünməsindən alınan qalığı tapmalıyam. Başlayıram. Baxıram bu sol hissəyə. Sol hissədən rəqəm yazaraq gəlib alandıracam. Başlayacağın birinci hissə buradır. Niyə görə bunlar deyil, bir qədər sonra bunlar da deyəcəm. Əgər konkret bilmirsinizsə hardan başlayacağınızı, ən azından bir yerdən başlayın. Onsuz da gedişatda konkret nələrinisə yanlış getdiyini özünüz hiss eləyəcəksiniz. İndi burdan başlayanda deyə burada böləndir və biz bilməliyik ki, qaydamıza görə bölən hər zaman heç olmasa burdakı qalıqdan Bir vahid böyük olmalıdır. Yəni bura 0-dırsa, d artıq 1 olmalıdır. Onsuz d-nin yerinə 0 yaza bilmərəm. 0-a bölmə yoxdur, düzdür? D-yə 1 yazanda 4 vursun 1 4, üstünə 0 gələndə oldu C4. İndi C4-dürsə 4 dəfə 2 8 üstünə 1 gələndə B oldu 9. İndi B 9-dursa 9 dəfə 3 27 üstünə burdakı 2-ni gələndə oldu A 29. A-nı 29 tapdıq. D-nı da 1 olaraq yazmışdıq. Başqa rəqəmlər də yaza bilərsiniz, problem yoxdur. Hamısına gəlib nəticədə eyni şey alacaqsınız. Yəni cavab olaraq sualın yerində qalacaq ədədi eyni tapacaqsınız. Nihayə 29, D-yə də 1 yazmışıq. Düzdür? Bunu yazanda normalda məlum məsələdir. 29-u 1-ə böləndə elə 29 eləyər. Amma əsas bizə burada cavabı alandırmaqdır. Əgər 29-u 1-ə bölüb 24 alandırıbsa, Biz bilirik ki, bunları bir-birinə vurub 1 bir plus, daha doğrusu 1 vur 24. Üstünə qalığı gələndə nə alınır? Həmişə burdakı böləndən alınır. Yəni 29 alınır. Onda sualın həllini tapa bilərəm də, düzdür? 24-ün üstünə neçə gələndə 29 elyər? 5 gələndə. Deməli qalığın yerində olmalı imiş bu hissədə. Düzdür, burada 5. Görürsünüz 29-u 1-ə böləndə Deyək ki, qismətdə 24 alındı, qalıqda 5 oldu. 1 * 24 = 24, üstünə 5 gələndə 29u verdi. Yenə təşəkkür edirəm. Burda deyə bilərsiniz ki, 29a birə böləndə 24 eləmir, 29 eləyir. Məlum məsələdir. Ona görə bizim mahiyyəti bundan ibarətdir ki, testlərimizdən rəqəm yazırıq. Əssul ki, uyğunlaşdırırıq hansısa bir şəkildə. Mən deyə 1 yazıb başladığıma görə, deyək ki, burada belə bir uyğunsuzluq oldu. Siz də götürüb 2 yazıb yoxlayarsınız. Yenə nəticə etibarilə axırda gəlib elə şeyləri alacaqsınız. Oldu? İndi bunu bildim. Bu konkret rəqəm yazmaqla idi. Bayaqcı məsələni deyirəm. Deyək ki, siz buradan başlamaq istəmirsiniz, başladınız buralardan bir yerdən. Elə olanda səhfin olduğunu özünüz hiss eləyəcəksiniz. Deyək ki, buradan başladım. 2-dən 1 vahid böyük. B heç olmasa 3 olmalıdır. Çünki bölən həmişə qalıqdan 1 vahid də olsa böyük olur. 3 yazanda 3 dəfə 3, 9 üstəçi gələndə a oldu 11. İndi a 11dirsə a-ya biz 11 yazdıq. Düzdür? Fikir verin. Bundan istifadə eləmədim. Bundan istifadə eləmədim. Gəldim birbaşa bura çıxdım. Nəsə bir anormallıq var da burada, düzdür? Lapdietçi d-ni tapmaq istəsənsiz, gələcəksiz bura rəqəm yazacaqsınız. 4 * 1 4, üstünə 0 gəldikdə c də oldu 4. Düzdür? Heç bura gəlmədik. D-yə yazdıq 1. Və 11-i 1-ə böləndə, arəmdəyir bir-birinə heç qismətli 24 dalına da bilmir. Hər şey qarışır bir-birinə. Heç bura baxmağımıza şərait də qalmır. İmkan da qalmır, düzdür? Amma burada bunları veribsə, hamısı zəncirvari bir-birinə əlaqəli olmalıdır. Ona görə də görürsüz konkret olaraq burdan başlayan gördüz ki, nəsə anormallıq gəlir. Və buradan başlayan normalıq gəlir. Yavaş-yavaş hiss edə biləcəksiz ki, konkret başlama olduğunuz əsas hissə budur. Və sanki bizi zəncirvari kimi göstərdi, göstərir burada, aparır digərinə. Görürsüz, burdan biz C-ni tapırıq dəyər rəqəm yazmaqla. Sonra C-yə bölən kimi istifadə olunur, B-ni tapırıq, B-ni gətiririk yerinə yazırıq. Bura B-ni yerinə yazandan sonra A-nı tapırıq və nəhayət A-nın D-nin yerinə qiymətlər yazanda 24-ə böləndə cavab alınır. İndi bir də riyazi yolla getmək istəyənləriniz olmuş ola bilər deyə bunu yazmış olsaq Riyazi yoluna gedəndə S bərabərdir D vur 4 plus 0. Yəni S bərabər oldu 4 vur D-yə. Sonra gəldim bunu riyazi formada yazanda. B bərabərdir 2S plus 1. B bərabər oldu 2 vur S plus 1. Bu da getdi. Gəldim bir dən bu qaldı. A bərabərdir 3 vur B plus 2. 3-dən alınan nəticəni yazdım bu formada. Düzdür? İndi baxın, götürüb burdan yenə zəncirvari istifadə eləsəm, C nə bərabərdir? 4D-yə. Aşağıda C-nin yerinə 4D yazanda B bərabər olur 2 * 4D + 1. Yəni 8D + 1. 1. Yə B-nin 8D + 1-ə bərabər olduğunu bildim. Gəlirəm burada B-nin yerinə yazıram 8D Plus 1. Ardınıza da bir tane plus 2. A neye beraber olmuş olur? 3 vur 8 değil. 24D plus 3 plus 2. Yani A beraber oldu. 24D plus 5'e. A'nın yerine 24D plus 5 yazanda görüntüsü yazdım. Ve D'ye bölendim. 24D bakın 24D D'ye bölünür. D-lər ixtisar gedə bilirsə, deməli bu bölünür. Bu bölündü. Bizə qalıq lazımdı. Amma burdakı 5 D-yə bölünmür. 5 D-yə bölünmürsə, deməli 5 nədir? Qalıqdır. Nə oldu? Doğru cavab yenə oldu D variantı. Oldu? Biraz uzatdım bu hissələrlə. Yenə deyirəm, sadəcə bu formada yazsaq olar mı? deyə soruşanlar olacaq deyə bunu da qeydəlmiş oldum. Axırçı keçdik 60 7-ci suala. 67-ci sual. Tərəzi sualımızdır. Tərəzidən qaydalarımızı yada salmış olsaq, bizdə nələr var idi? Alt-alta toplanma, çarpaz toplanma, əvəzdəmə, hər tərəfdən eyni simvolların silməsi, düzdür? Baxıram ki, burada 4 dənə qara kvadratı istəyir. Mən elə bir qaydadan istifadə etməliyəm ki, 4 dənə qaydanı yan-bayan görə bilim. Bizim də alt-alta toplanma qaydamız var idi. Alt-alta toplamaq tərəzinin qollarını alt-alta Bir tərəzi kimi təsvir eləmək birləşdirmək deməkdir. Yəni o deməkdir ki, mən altı-altıya toplasam bu tərəziləri, götürəcəm bu 2 dənə qara kvadratı yuxarıda digər kütlələrlə yan-bayan yazacam. Görürsüz, ulduz, ulduz. Tərəzinin bu gözünü qaldırdıq yuxarıya. Nəgər bunu qaldırmışıqsa, mütləq bunu da eyni şəkildə aparmalıyıq. 6 dənə qara dairənin hamısını 1 2 3 4 5 6 hamısını qaldırdım yuxarıya. Bəs bunu yerlədim. Ona görə ki, gördüm ki, 4 dənə qara kvadrat istəyir. Kirəşdim ki, 4 dənə qara kvadratı necə aldıra bilərəm? Alt-altə toplamaqla. Alt-altə toplayanda görürsüz, burada 4 dənə qara kvadrat qaldı. İndi bundan sonra hər tərəfdən götürüb eyni olanları atsaq, 4 dənə qara dairə, 4 dənə qara dairə atdım. 2 dənə ulduz, 2 dənə ulduz atdım. Nəticədə 4 dənə qara kvadrat bərabər olacaq 2 ulduz, 2 qara dairəyə. İndi 2 ulduz, 2 qara dairə hardadır? A variantında bunu da bilmiş olduq. 67-də burdan getdi. Gəldik 68-ci suala. 68-ci sualda elə çətinin sual deyil. Qaydasına baxaq, sürətli yazaq. Baxıram. Buradakı bu istəni götürüb yuxarıdan aşağıya doğru qat deyib. Görürsüz qara hissəsi soldaydı, qatdayanda yenə qara hissəsi solda qalır. Yuxarıya baxırdısa, güzgü kimi artıq aşağıya baxır. Deməli əvvəlcə nəyidir? Yuxarını qatdadır. Düzdür? İkinci şərtlə keçəndə, üçüncü şərtlə keçəndə artıq götürür sağ tərəfi qatdırır. Görürsüz sağ tərəf artıq içəriyə keçdi. Oldu? Yenibiz də aşağıda yenə fikir versək, ikinci sətirdə də baxaq istirsə. Yuxarıdaydı, yuxarıdan aşağıya doğru qatdadı, burdadır. Sonra da sağ tərəfini qatdım aldı da. Görürsüz buranı qatdadı. Bizə lazım olan hissə buradır. Eyni qayda-qanunu biz də tətbiq etməliyik. Ən birinci bunu yuxarıdan aşağıya doğru qatdayanda görürəm ki, gəlib belə bir vəziyyət alınıb, əla. Düzdür? Sualın yerində dayanacaq. Şəkli necə alındırırdıq? Görürsüz, bunu bir dənə içəriyə doğru qatdamaqla. Deməli, sadəcə bu şəkil üzərində bunu içəriyə doğru qatdıyıb çəksəm cavabım hazırdır. Görürsüz, qatdıyıram. Buna gözünə baxanda gəl üç bucaq bura düşür. Bu qara hissə sağdadsa, arxı gəlib solda bu vəziyyətdə dayanır. Görürsüz, burdan baxanda Burayla bura ilə bura bir-birinə simmetrik görsənir. Oldu? Artıq bura yoxdur. Buranı ağardıram. Bu formada gördüyümüz şəkil olmalıdı cavabımız. İ variantlardan seçmək qalır sadəcə. A variantına baxıram ki, bu qara hissə bura birləşməli idi. A getdi. B variantında burdakı qaranı götürüb qaldırıb yuxarıya. Ona görə B-ni də atdım. C-də də, də yenə eyni şəkildə C-ni də atdım və D variantında götürüb bu hissəni belə bu formada qaraldıb yazıb, D-ni də atdım. Niyə E variantına baxıram? E variantında birə bilə belə bu hissə qaralar. Sanki paxlava əmələ gətirib mən çəkdiyim kimi. Onca hər şey qaydasındadır. Doğru cavab oldu. E variantı. Bu sualda bildiyimizə görə gəldik 69-cu sualımıza. A-dan B-yə 3, B-dən C-yə 4 yol var. Əli deyir, B-dən keçməklə A-dan C-yə getməlidir. Əli deməli B-dən keçməklə A-dan C-yə getməlidir. Onus da yollar belədir. C-yə etmək üçün ya belə gedə bilərəm, ya məsələn belə gedərəm, ya deyək ki belə gedərəm. Bu formada yollardır. Düzdür? Nədir o A-dan B-yə gedən yolların yalnız ikisindən istifadə etməklə A-dan C-yə neçə müxtəlif yolla gedə bilər? Yoxsa A-dan B-yə görürəm ki, 3 dənə yol var. 1, 2, 3 dir ki A-dan B-yə gedən yolların yalnız ikisindən istifadə etməklə. Deməli, bir dənəsindən istifadə edəmiyəcəksə, bir dənəsini ata bilərik. Absir səs üçün o bir dənəni ağardım. Düz yoxdur. Yolların ikisindən istifadə elirsə, deməli o yerdə qalan üçüncü yol bizim üçün yox kimi olmalıdır. Dedi, belə olan halda A-dan C-yə neçə fərqli üsulla gedə bilər? Baxın, saya da bilərik rahat. A-dan gələr B-yə belə. Sonra birinci yoldan getsə, bu 1. Düzdür? A-dan gələr B-yə ikinci yolla getsə 2. Üçüncü yolla 3, üç. A-dan B-yə gəlib, dördüncü yolla getsə 4. Düzdür? 4 dənə belə, 4 üsul bu. Bir də A-dan B-yə bunu saymırdıq, düzdür? Bura yox idi. A-dan B-yə bir də bu yol var da. Birincisi bu, ikincisi bu. Üçüncüsü bu dördüncüsü, bu, dördüncüsü bu. Dörd dəfə də belə gedə bilər. Nəticədə neçə dəfə olur? 8 dəfə olur. Deməli 8 müxtəlif yolla, yəni neçə müxtəlif yol olur? 8 müxtəlif yol olur. Yəni 8 müxtəlif yolla gedə bilər. Qısaca necə tapa bilərdik? A-dan B-yə 2 yol var, AB arasında 2 yol. BS arasında da 4 yol var. Təbii ki, bunu nəzərə almamaqla da şərtdə deyir yolların birindən keçməsin. İkisindən istifadə etməməklə. 2-ni 4-ə vurarıq, onlar 8. Bəs indi desəydi ki, Əli bütün yollardan istifadə etməklə A-dan C-yə neçə müxtəlif sulla getmək olar? Onda ay ilə B arasında 3 yol, B ilə C arasında 4 yol var deyib, 3-ü 4-ə vurub təbii ki 12-ni götürəcəyik. Mən 69-u da bildik. Məncə çətin sual değildi. Gəldim 70-ci suala. 70-də birinci mötərizədən başlayırıq. Bu işarə burada olduğuna görə İşarənin soluna yazırıq 15. Sağına yazırıq 8. İndi A 15-dir, B 8. 15-i 3-ə böləndə 5, 8-i 2-yə böləndə oldu 4. 5-lə 4-ün, deyəsən, 7 səsimadı. 5-lə 4-ün cəmi oldu 9 buralardayam. Düzdür? 9 hardan alındı? Burdan alınmış oldu. Sonra 9-la 4-ün arasında belə bir işarə var. Bu işarəyə görə qalxmalıyıq yuxarı sətirə. İşarənin soluna yazırıq 9, sağına yazırıq 4. A 9-dur, B 4. 2 dəfə 9 18, üstünə gəldik 4-ün kvadratını 16-nə. Oldu 34. İndi 34 nədən alındı? 9 işarə 4-dən. Yəni 9 buradan alınmışdı, 4 də burada var idi. 9 işarə 4-ün artıq nəticəsi 34 olduğuna görə, başqa bir işarə, simvol filan qalmadığına görə Doğru cavab oldu. B variantı. Növbəti sual 71-ci sual. Yenə şəkil cədvəlləri mövzusundandır. Diqqətlə baxanda çox qəşəng sualdır. Baxırıq ki, şəkillərə diqqətlə baxanda, sütun-sütun baxanda bu hissədə görəsən birinci sütunda bura necədirsə, ikinci sütunda da həminisə eyni formadadır. Görsən eyni formadadır. Yə üçüncü şəkildə də deməli, üçüncü sütunda da bura eyni formada olmalıdır. Görürsünüz, buradan ayırıram. Ayırdım. İndi diqqətlə baxırıq. Görürsən ki, 0, 1 dənə asılqan, 2 dənə asılqan. 0, 1 dənə asılqan, 2 dənə asılqan. İndi 0, 1 dənə asılqan, burada 2 dənə asılqan olmalıdır. Öz də asılqanın vəziyyətinə baxıram ki, hamısında Dörd baxın bu hissədə. Burada da görürsüz yuxarıda sol tərəfdə 2 dənədir. Yuxarıda sol tərəfdə 2 dənədir. Deməli burada da yuxarıda sol tərəfdə 2 dənə qara asılğan olmalıdır. Variantlara baxıram. C-də var. D-də yoxdur. D-ni atdıq. B-də yuxarıda 2 dənə asılğan yoxdur. B-ni atdıq. D-də var. Düzdür? A-da amma 1, 2, 3 dənədir. Ona görə A-nı atdıq. Yəni 1 D variantı qalıb, bir də C variantı qalıb. Bir də təşəkkürlər burasını. Elə dəhşətli deyil? Məncə rahat görsənir. Rəngi də ləzəhk, abstraktisə. Görürsünüz, baxın, bir dənə asılqan, burada 0 idi da. Burada bir dənə olub, burada olub 1, 2 dənə. Özü də burada hansı hissədədirsə, ikinci sütundakı şəkillərdə də elədir. Görürsüz, 0, bir dənə asılqan, necə ki burada hardadırsa, burada da eyni şəkildə. İndi digərində 2 dənə asılqan. Görürsüz vaxtın bura ilə bura eyni formadadır da, eyni yerdədir. Deməli 3-cü şəkildə də eyni şəkildə olmalıdır. 0 bir dənə asılqan, sadəcə burada ikisi bir-birinə birləşibdir, hə. Ona görə həmin o yüklərin, yüklü dəyərsiz artıq asılqan dəyərsizə bir-birinə birləşib deyə uzun sov görsənir. Əslində hələ sağ tərəflərə baxmaqla işimiz yoxdur bizim. Demə 0 bir dənə, indi burada 1, 2 dənə olmalı deyib D-də var. Sadəcə bir-birinə yenə deyirəm, bura ilə birləşib deyə ona hələ ki fikir vermirik. Biri burada, digəri burada. 2 dənədir. Burada da 1, 2 dənədir. C variantı ilə D variantını saxladıq. Sonra başqa nəyə baxarıq? Başqa baxarıq digər yerdə qalan hissələrə. Yerdə qalan hissələr rahatdır. Görürsüz, bura necədirsə, dəyişmib də. Bura da elədir, bura da elədir. 1-ci sütunda. İndi eyni şəkildə 2-ci sütunda. Burada şəkil nə cürdüsə, bu hissəsi nə cürdüsə, Bir dən asılqan var da. Burda da elədir, burda da elədir. Deməli, bu sütunda da şəklin bu hissəsi əgər bu formadadsa, burda da o formada olmalıdır. Həqiqətən baxın, o formadadır. Burda da o formada olmalıdır. Əgər C variantını ayırsaq, bura bomboş verilib. Amma dedi axı, eyni olmalıdır bura, bura, bura. Necə ki digər sütunlarda eynidir, eynidir, burda da eyni vəziyyət gözlənməlidir. İndi D variantını ayırıram. Baxın həm hissəyə. D variantı həqiqətən də bunlarının eynidir. Ona görə D variantı oldu nə? Doğru cavabımız. Deməli bu sütunlar üç şəkildə də eynidir, dəyişməyib. Bir də hər şəklin özünün, özünün. Hər sütunun özünün bu hissəsi dəyişmir, eyni formadadır. Oradan gəldik D variantı olaraq cavabı tapdıq. Artıcılıq kimdə 0 1 2? Artır da deyə bilərdik deyib Onlarla da danışdıq. Növbəti gəldim. 70 2-ci sual. 72-də aşırı çox qalmayacam. Sürətli vəziyyətdə yazıram. Bilirik ki, birinci şəkli ikincinin üstünə ya da ikincini birinciyinin üstünə çəkə bilərik. Axırda da burada olan şəklinlə sağdakı şəkli eyniləşdirib cavabı da ancaq çəkimi sizsəniz, cavabı kimi axtara bilərik. Və ya hətta artıq öyrəşmisinizsə, sürətli eləyə bilirsiz hər şeyi. Görə bilirsizsə, bu 1-dən 2-ci şəklə birbaşa burada da çəkə bilərsiz. Yəni 1-ci şəklə sürətli bir şəkildə burada qeyd eləməyə çalışıram. Görürəm ki, nöqtədən yuxarıya və sağa xətt var. Nöqtədən yuxarı olan xətti və sağ olan xətti götürdüm, çəkdim. Sonra burada belə bir qövsvari hissə var. Bunun müəyyən hissəsi var deyə çatışmayan hissəsini tamamladım. Bunu qeyd elədim. Sonra Bu istədə belə bir qövsvari hissə var. Götürdüm, onun da çatışmayan hissəsini tamamladım. Daha bunun üstünə çəkmirəm də bu formada. Oldu? Müəyyən bir hissəsini çəkməlisiz ancaq. Bu formada. Sonra görürəm ki, burdan belə bir hissə keçir. Onsuz da burada var. Ona görə çəkməyimizə gərək yoxdur. Sonra aşağıda belə bir qövsvari 2 dənə hissə gedir. Oldu? Ona görə həmin o qövsvari 2 dənə hissəni də götürürük, çəkirik. Deməli birinci şəklini tamamilə qeyd elədik. Keçirəy indi ikinci şəklə. Yəni bunu çəkməyə. İndi burada bu hissə burada bu hissəsi var, çəkmirəm. Burası çatışmır deyə buranı tamamlayıram. Sonra burada belə bir hissə var. Düzdür? Yalnız bu hissəsi çatışmır deyə bu şəklimi tamamlayıram. Ondan sonra burdakı düz xətlər var deyə çəkməyimə gərək yoxdur. Bu hissə vardiya çəkməyimə gərək yoxdur. Bura da var deyə, burada, düzdür? Çəkməyimə gərək yoxdur. Bir dənə bu qalıb, bunun da bu hissəsi qalıb da. Ona görə bunda tamamlayıram. Belə bir qəşəng gül şəklində alındı. İndi həmin o gül şəklinə ancaq çəkdim isə olmalıdı, doğru cavabım. A ilə B-ni bir-birindən müqayisə edəndə deyirəm ki, B-də bu hissə yoxdur. Düzdür? Amma çəkmiş axı, olmalı idi. Ona görə B-ni atdım. Sonra A ilə C-ni müqayisə eləyəndə C-də bu hissə artıqdır, çapdadır. Mən çəkməmişdim ki, ona görə C-ni atdım. Sonra A ilə D variantını müqayisə eləyəndə görürəm ki, D variantında buranı verməyib. Amma çəkmiş axı verməli idi. Ona görə D-ni atdım. E variantı ilə A variantı arasındakı fərqə baxanda, məsələn, buranı götürüb verməyib. Düzdür? Amma A da var. Ona görə E-ni də atdım. Doğru cavab qaldı A variantı. Fikatan baxanda görürük ki, həqiqətən də ada çəkdimiz, hər bir şey, yəni adı olan hər bir şey bizim burada çəkdiyimiz qırmızı xətlər hamısı var. Üst üstə düşür yani. Deməli 70 neçənci sual idi bu? 2-ci sual. Gəldik 70-ci suala. 73-ü 70 də sürətli deyirəm. 5-dən 6-ya 1 artdı. 6-dan 9-a 3 artdı. 9-dan 14-ə 5 artdı. Deməli 1 3 5 7 9 tək ədədlər kimi artır. İndi 11 artanda olacaq 41. Bunu bildik, keçdik digərinə. 4-dən 6-ya 2 artdı. 6-dan ona 4. 6 artdı, 8 artdı, 10 artdı. İndi 12 artsa olacaq 46. Yəni olmalıdı x 41, y 46. 73-ü də bildik. 74-cü sual. 74-ü sistemli yazanda ən birinci Görürəm ki burdakı üçbucaq içəridə idi, olub kənarda. Deməli, altıbucaqlı içəridədirsə kənarda olmalı deyib, kənarda altıbucaqlı yoxdur, burada da yoxdur deyib ay ilə deyini atdıq. Daha sonra məsələn dairə kənardadır, içəridədir. Kvadrat da yoxlayırıq, kənardadır. İndi görürük ki içəridədir bütün variantlarda. Artıq avtomatik qalır deyə ora baxmaya bilərik. Keçirik indi içəridəki fiqurlarda görək nə baş verib. Burada içəridə olan 3 dənə kvadrat Artıq növbəti şəkildə içdəki fiqurun kənarındadır. 3 üç dənə üçbucaqdır. Düzdə görsəz, üçbucaqla kvadrat var idi. Sanki kvadrat üçbucağa çevrilir, üçbucaq kvadratə. Kənarda olan fikir verin. Üçbucaqlar 2 4 neçələrinə 7 dənədir. Dənədi. Artıq içəridə 7 dənə kvadrat olub. Yəni yerlərini dəyişiblər. Yenə təkrarlayım. 3 dənə qara kvadrat var idi. Oldu 3 üç dənə üçbucaq. İndi burada 5 dənə üçbucaq varsa, kənara çıxıb artıq nə olmalıdı dairə. Çünki burdakı fiqurlar dairədir. Yerlərini dəyişdirələr sanki. Deməli 5 dənə üçbucaq kənarda 5 dənə dairə olmalıdı. 1 2 3 4 5 dənə dairə olan yalnız C variantı qaldı. Kənardakı 6 dənə dairə, içəriyə keçib 6 dənə üçbucaq olmalıdı. Oldu yenə C variantı. Deməli C variantı olaraq cavabı tapdıq, gəldik 75-ci suala və qanunuyğunluğu müəyyən eləyib, suala vəzifəyə uyğun olan variantı tapmalıyıq. Sadə qarşı-qarşıya baxsaq, olduqca rahat sualdır. 12 ilə 7-nin cəmi 19. 5 ilə 14-ün cəmi 19. 8 ilə 11-in cəmi 19. Deməli, 6 ilə də bura götürüb yazmalıyıq. 13 2, cəmi bunların bir yerdə olmuş olsun, 19. Hardadır? B variantında. Bu sualın da cavabını tapdığımıza görə, sınağın ilk hissəsinin sualları ilə işimizi bitirdiyik. Növbəti izahlarda görüşərik. Uğurlar. Hələlik.